Prodüser Tarık Aliyevin aparısı olduğu her şey daxil verilişi bağlanıb. Buna ötən gün canlı yayımda əməkdar artist Eza Seycanla müğənnilər Mana Fağayev və Mətanət Əsadovanın qalmaqalı səbəb olub. İki gün öncə TNK-nın rəhbəri vəzifəsinə təyin edilən Murat Alaşov həmin buraxılışdan dərhal sonra iclas keçirib və verilişin bağlanmasına qərar verib. Qeyd edək ki, dünənki proqram zamanı sənətçilər bir-birlərinə qarşı qeyri-etik ifadələr səsləndirib, televiziyaya uyğun olmayan söhbətlər aparıb. Bu səbəbdən hətta efir yarımçıq dayandırılıb.